Bu cəhz isə Xırdalanın tam mərkəzində 12 mərtəbəli tam yaşayışlı binanın 6-cı mərtəbəsində 92 kvadrat metr sahəsi olan skvazno yer çəkən 3 otaqlı mənzil çəkib təqdim edirəm. Videonun sonuna qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunacaq. Yataq otağını gördünüz. Yer çəkən mənzildir, hamam tualetdir. Bütün əsaslara quraşdırılıb. Giriş hissənin yeri istepoldan ibarətdir. Geniş koridoru var gördüyünüz kimi. Giriş qapısını görürsünüz. Qazı suyu işığı daimidir. Xırdalanın tam mərkəzində Heydər Əliyev Parkı ilə üzbəüz Abşeron City yaşayış kompleksinə yerləşir. Mərtəbə orta mərtəbədir. Balkonu. Bura balkonudur. Çox yaxşı mənzildir. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Qiymət barədə məlumat videonun açıqlama bölməsində qeyd olunacaq. Burada isə uşaqlar üçün nəzərdə tutulmuş digər yataq otağıdır. Buradan isə keçək qonaq otağına. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, TikTok, Facebook səhifəsindən də izləyə bilərsiniz. Abşeron City yaşayış kompleksində yerləşir mənzilimiz. Buyurub gəlib baxa bilərsiniz. Sağ olun, salamat qalın.